Salam əziz izləyicilərim, Ləziz Süfrə kanalına yenidən xoş gəlmisiniz. Bugün mən Azərbaycan mətbəxinə xas olan illər boyu analarımızın, nənələrimizin pişirdiyi kətə reseptini sizinlə paylaşmaq istəyirəm. Əvvəlcə əlimizin altında olan duru qarışıqları bir qaba əlavə edirik. Bir yumurta, iki xörək qaşığı pesok, 3 xörək qaşığı qatıq, 3 xörək qaşığı smetan. Üzərinə yarım çay qaşığı soda əlavə edirik. 1 çay qaşığı da sirkə. Qabımızın içərisində 3 stəkan və əlavə 4 xörək qaşığı un var. Üzərinə vanil əlavə edirik. 1 paket. Və 200 qram yağı çorkadan keçirdirik. Yağı çorkadan keçirdəndən sonra əlimizlə yaxşıca qarışdırırıq. Əlimizlə yaxşıca qarışdırıb umac halına salırıq. Umacımız hazır olduğuna görə üzərinə sulu qarışığı əlavə edirik. Xəmirimizi iş stolunun üzərinə qoymuşam, çünki iş stolunun üstündə xəmiri toplamaq bir yerə asan olur. Gördüyünüz kimi xəmiri kündə halına saldım. Yumşaq pambıq kimi xəmirimiz alınıb. Bu xəmiri digər xəmirlər kimi çox yoğurmaq lazım deyil. Çünki içərisində olan xırda yağ parçaları xəmirin daha da kövrək olmasına səbəb olur. Xəmirimiz hazır olduğuna görə bir kuloka qoyuram. Aparıb qoyuram soyuducuya yarım saat qalsın. İndi isə kətənin içliyini hazırlayıram. İçliyi üçün bizə bir stəkan pesok, bir stəkan un, və 100 qram yağ lazım olacaq. Yağı unda yaxşıca batırırıq və çorkadan keçirdirik. Yağı çorkadan keçirdiyim unla qarışdırıb umac halına salıram. Umacımız artıq hazırdır. Xəmiri soyuducudan çıxartdım. Xəmirimizi iki bərabər hissəyə bölürəm. Və xəmiri yaymağa başlayırıq. Üzərinə çox az un vururam. Yaydım. Onda qeyd edim ki, dairəvi formada açmayın xəmir üzü. Kvadrat formada açın ki, rulet formasında pükəndə yaxşı olsun. Xəmirin qalınlığını istəyirəm sizə göstərim. Gördüyünüz kimi nazik yaymışam. Əgər qalın olarsa, kətənin içərisi bişməz. Xəmirimiz 2 gündə olduğu üçün içliyi də 2 hissəyə bölürük. İçliyi bərabər şəkildə xəmirin içinə yaydım. Çalışın ki, içliyi xəmirin sonuna qədər yaymayın. Bir barmaq yer saxlayın. Çünki bükən zaman ətraflarından dağılmasın. İndi başlayırıq səliqəli formada bükməyə. Xəmiri bükən zaman çalışın ki, əl yüzünə fırladmayın. Bax belə, elə bir xəmiri qaldıra-qaldıra bükün. Bax belə. Xəmiri bükürük, elə ki gəlib çatırıq axır hissəsinə. Bax yavaşca belə eləyirik.
Bu sonu. Baqqallıq xəmiri isə əlimizlə birləşdiririk əsas xəmirə. Bax belə. Çalışın ki, bax bu qıraq hissələrinə pesok deyməsin. Pesok deyilsə xəmir yaxşı birləşməyəcək. Səliqəli formaya salırıq. Və sonra əlimizlə yenə bax belə kətəmizi düzəldirik. İndi üzərinə çəkmək üçün 2 yumurta sarısı qoymuşam. Yumurta sarısının üzərinə çay qaşığının ucunda sarı kök əlavə edirəm. Və 1 çay qaşığı duru yağ əlavə edirəm üzərinə. Və yaxşıca qarışdırırıq. Yumurta sarısını xəmirimizin üzərinə çəkirik. Çalışın ki, hər tərəfini yumurta sarısı küsün ki, bişəndə gözəl parıldasın. İndi isə xəmirin üzərindən, bax belə, cızıqlar açırıq. Bişən zaman çox gözəl görsənir. Əzizlərim mənim, nəhayət ki, pambıq kimi yumuşaq, dondurma kimi ləzzətli olan kətələrimiz hazır oldu. Çox gözəl pişdi. Pişmə dərəcəsini sizə deyim. Peçi yandırdım mən altını və üstünü 150 dərəcədə. Sizə xatırladım ki, əgər sobanı stolüstü sobadırsa, onu 180 dərəcədə heç vaxt qoymayın. Çünki kətələr həmin anda yanacaqlar. Məndə stolüstü peç olduğunu görə mən 150 dərəcədə yandırdım. Əgər şkaf peçi olarsa, yəni böyük peçlərdən olarsa, onda 180 dərəcədə pişirmək olar. Kətələrin bişmə vaxtı 15 dəqiqə çəkdi. Biraz yubanmaq olarsa, 18 dəqiqə ərzində tam hamısı pişəcəklər. İstəyirəm, bax, yaxından sizə göstərim. Rəngi görün necə gözəl alınıb. İçərisi də çox gözəl pişib. Üstü belə zərif xırçıltılı, içərisi pambıq kimi. Bax, inanın, elə gözəl. Pambıq kimidir. Əminəm ki, bugünkü əl işimi də bəyənəcəksiniz, əzizlərim mənim. Əgər bəyəndinizsə, like verin. Abunə olmanızı gözləyirəm. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.